Mingəçevirli gənclər vətənə xidmət borclarını vermək üçün şəhərin ən böyük meydanında toplaşdılar. Əvvəlki toplaşanlardan fərqlənən yola salma mərasimində Mingəçevir şəhər icra hakimiyyətinin hüquq mühafizə orqanlarının nümayəndələri, o cümlədən millət vəkili və valideynlər iştirak edib. 2013-cü ilin yanvarın 1-dən 30-nədək vətəndaşların müddətli həqiqi hərbi xidmətə çağırılması və müddətli həqiqi hərbi xidmət hərbi qulluqçularının ehtiyata buraxılması haqqında ölkə rəhbəri müvafiq sərəncam imzalayıb. Bu münasibətlə Respublikanın hər yerində olduğu kimi Mingəçevirdə də gənclərin hərbi xidmətə yola salma mərasimi keçirilib. Mərasim Heydər Əliyev meydanında baş tutub. Tədbirdə millət vəkili Aydın Mirzəzadə, icra hakimiyyətinin, hüquq mühafizə orqanlarının nümayəndələri və valideynlər iştirak edib. İlk olaraq dövlət himni səsləndirilib. Mərasimdə çıxış edənlər gənclərə xidməti borclarını layiqincə yerinə yetirməyə arzu ediblər. Sağ gedib salamat qayıtmalarını diləyiblər. Sonra isə doğum günü bu tarixə təsadüf edən bir neçə gəncə qol saati hədiyyə edilib. Həmçinin çağırışçılara əskərlik günlərinin ən maraqlı anlarını qeyd etmək üçün xatirə dəftəri təqdim edilib. Ardınca meydana dövlət bayrağı və Qurani Kərim gətirilib. Gənclər bayrağın və müqəddəs kitabımızın altından keçiblər. Televiziyamıza müsahibəsində şəhər rəhbəri və millət vəkili gənclərə öz xeyir dualarını veriblər. Arzum odur ki, sağ salamat getsinlər, qayıtsınlar. Bizim fəxrimizdir ki, Mingəçevirdən bu qədər əskər gedirlər. Heç bir şübhəmiz yoxdur ki, belə gənclərlə torpaqlarımızı işğaldan azad edəcək, Azərbaycan bayrağını Qarabağda dağlandıracaq və dövlətin orduya və hərbi qulluqçulara olan yüksək diqqət göstərir ki, hərbiçilərimiz öz hərbi borçlarını yüksək səviyyədə yerinə yetirəcəklər və il yarımdan sonra sağ salamat öz ailələrinə qayıdacaqlar. Mən onlara yaxşı qulluq və eyni zamanda belə gənclərin orduda olduğu müddətdə əmin-amanlığın olacağına böyük inam hiss edirəm. Valideynlərin fikrinə gəlincə isə övladın borcu odur ki, vətən böyüyəndən sonra bir neçə borcu var. O cümlədən borcunun bir də vətən borcu. Ən layiqli borcunu yerinə yetirməyi arzu edir Allah. Sağ salamat nətər gedir, elə sağ salamat gəlməyini arzu edir Allah. Övladlarımıza, hamısına can sağlığı arzu edirəm. Geçsinlər, sağ salamat qayıtsınlar, vətənimizi qorusunlar. Nə cür lazımdır elə də xidmət eləsinlər. Komandirlərinin sözlərindən çıxmasınlar, layiqli əsgər olsunlar, layiqli də atananların üstlərinə qayıtsınlar. Çağırışçı gənclər də öz növbəsində vətənə xidməti borclarını layiqincə yerinə yetirəcəklərinə söz veriblər. Azizlərim bütün əsgərə özüm kimi sağ gedib salamat qayıtsınlar. Vətənimi qorumağa gedirəm, bundan da fəxr edirəm. İnşallah bütün əsgər dostlarımla, belə tanışlarımla sağ salamat gedib gələcəyim. Buna da inanıram. Mərasimin sonunda gənclər xidmət edəcəkləri bölgəyə yola salınıblar. Qeyd edək ki, Mingəçevirdə bu çağırış müddətində ümumilikdə 80 nəfərdən yuxarı gənc ordu sıralarına gedəcək. Elnarə Nərmanqızı, Ramin Ələsgərov, LTV Mingəçevir.